Wikipedia metodik grubunun birgə təşkilatçılığı ilə Wikipedia'da Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatında Qorqud Wikipedia metodik klubunun Wikipedia'da həqiqətlərimiz və son bir ildə Azərbaycanla bağlı hansı işlər görülüb başlıqlı tədbir keçirildi. Mərasimdə millət vəkilləri Ramin Məmmədov, Elnur Allahverdiyev, Ramin Həsən, Anar Məmmədov, metodik klubun üzvləri və tanınmış şəxslər iştirak etdilər. Dünyanın ən böyük akademik mənbə bazası onlayn ensiklopediya olan Wikipedia, Azərbaycan tarixinin, mədəniyyətinin, o cümlədən Qarabağdakı haqlı mövqeyinin təbliğində mühüm rola sahibdir. Qorqud Wikipedia klubunun yaradılması və fəaliyyətinin məqsədi də bu təbliğatın düzgün aparılmasıdır. Qorqud Wikipedia son bir ildir çox fəal bizim gənclərimizin iştirakı ilə Azərbaycanın bölgələrini, əl əfsusda ki, bizim Qarabağımızın toponimlərini yenidən Wikipedia'da yerləşdirməyə çalışırlar və uğurla da bunu həyata keçirə bilirlər. Məhz bu Wikipedia Qorqud klubunda bilavasitə işi bizim Azərbaycanımızı dünyaya doğru şəkildə tanıtdırmaqdır. Qorqud Wikipedia metodik klubunun fəaliyyəti Wikipedia ilə bağlıdır. Biz Azərbaycan dilində, həmçinin müxtəlif xarici dillərdə Azərbaycan mədəniyyətinin, tarixi irsinin, həmçinin Qarabağ həqiqətlərinin təbliği ilə məşğul oluruq. Bugünə qədər biz mindən çox məqalə yaratmışıq bütün dil layihələri üzrə. Bizim məqalələrimiz Vətən müharibəsi şəhidləri, Qarabağda erməni vandalizminə məruz qalmış tarixi mədəni irsimizin nümunələri, həmçinin ümumi mənzərədə Azərbaycan tarixi haqqındadır. Tədbirin sonunda metodik klubun fəal üzvlərinə təltiflər təqdim olundu.